Sevgi, inam, güvən, hörmət olmadığı yerdə olmaz. Sevgi, inam, güvən, hörmət olduğu yerdə olar. Sevgi müqəddəsdir, eşq ondan da müqəddəsdir. Eşqi yaşayırsansa xəyanətə göz yummamalısan. Eşqi yaşayırsansa gözünlə, nəfsinlə belə hakim olmalısan. Xəyanət eləməməlisən. Nəfis deyiləndə bilirsiniz nə demək istəyirəm. Gözlə də nəfis eləmək olur, gözlə də xəyanət olunur. Eşqi yaşayırsansa müqəddəs yaşamalısan, sevə-sevə yaşamalısan. Sənin xanımın sənin üçün üstün olmalıdır hər təbəqədə, hər yerdə, hər kəsdən. Sənin xanımın sənin həyat yoldaşındır, sənin gələcəyindir. Sənin xanımın olmasa sən nəslivi, kökvi davam elətdirə bilməzsən, əməzim. Ona görə sən ona hörmət eləməlisən. Ona hörmət elədinsə, övladına, uşaqlarına hörmət edirsən. Övladına, uşaqlarına hörmət edirsənsə, sən birinci onlara deyil, valideynlərinə hörmət edirsən. Valideyninə hörmət edən hər bir insan yoldaşına, uşağına hörmət edir. Həyatda 3-4 cür sevgi olmur. Həyatda sadəcə və sadəcə sevgi olur. Ataya, anaya olan sevgi. Ataya ayrı, anaya ayrı. Yoldaşa olan sevgi və övladlara. Övladlara olan sevgi ana ilə bərabər tutulur. Yoldaşa olan sevgi heç kimlə bərabər tutulmur. Anaya olan sevgi üst təbəqədə olur. Sevgilər qrup-qrup ayrılır. Amma övladın sevgisi ana sevgisi qədərdir. Ona görə övladına elədiyin hörməti anava, anava elədiyin hörməti yoldaşına eləməlisən. Həyat belə davam edir. Sevgi müqəddəsdir.